Milli Şura sentyabrın 28-də ümumxalq mitingi keçirmək qərarına gəlib. Bu barədə Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli məlumat verib. Onun sözlərinə görə saat 15:00-da keçirilməsi nəzərdə tutulan aksiyada 5 tələb irəli sürüləcək. Bunlar seçki islahatları, Qarabağ azadlıq, siyasi məhbusları azadlıq, uşaq pulu və tibbi sığorta tələbidir. Milli Şura aksiyanın keçirilməsi üçün 28 may metro stansiyasının, Tofiq Bəhramov adına stadionun və Nərmanov parkının qarşısındakı meydanları təklif edib. Təşkilat bununla bağlı Bakı Şəhər İcra Hakimiyyətinə müraciət edəcək. Sentyabrın 13-də saxlanılaraq Binəqədi rayon 6-cı polis bölməsinə aparılan Müsavat Partiyasının fəalı Qarabağa Qayıdış İctimai Birliyinin koordinatoru İlqar Mahmud Binəqədi rayon məhkəməsinin qərarı ilə 300 manat məbləğində cərimə olunaraq sərbəst buraxılıb. Mən şu an maşınla semet almağa gedirdim, ikinci materialından, materiallar çıxarımdan. Xırdalanına yaxın elə bir can var. Orada uşaq saxladı ki, bir su alın, biz çıxın. Girdi, saxladı maşını, girdi su iş almağa, mən də oturmuşdum qabaqda. Bir də gördüm, qəflətən qapı açıldı, üç nəfər mülki girəyimdə, dumanlı cüssəli olanlar mənim maşından heç nə soruşmadan və darşı satmaq istəyirlər. Biraz onların orada güləşdim ki, kimsiniz? Dedilər polisiniz. Nəsə onu bilərdən sonra dedim, o bu maşının yəsi çıxsın, qapılar açıqdır, gedərəm. Ona qədər onlarla müqavimət göstərdim, çıxmadım, uşaq çıxandan sonra dedim, gerək. Maşına oturduq, biri sağdan oturdu, biri soldan, mən də ortada, arxada. Qandal vurdular qoluma. Bir də baxdım ki, bu birisi biraz kobut rəftar elədi başımı qatmaq üçün. Solda oturan cibimə baxdım ki, baxmamı açıb zamoku, sonra açdı. Gözüm baxa-baxa narkoz satılır. Mən qolu qandallar bunlarla güləşməyə məcbur bağlıdım maşını. Nəsəncə polis bölməsi idi? Onlar Binəqədin cinayət axtarı şöbəsinin uşaqları idi, amma məni gətirdilər 6-cı növrəyə. Binəqədin özünüşü idi onlar. Əvvəlcə 3-4 idmanızı güclü uşaqlardır. Mənim bizim onlara çatmazdı. Narkotikan cibimə qoydular. Sonra gəldim ki, halı şahidlər, operator falan, orkestr hamısı hazırdır. Yəni bu bir sifarişdir, nəysə çox danışmana dəyməz. İndi sonra medianın, sizlərin dəstəyinlə, yaxud təzyiqinlə demirəm, bunlar da gördülər, sifdə başqa bəlkə də fikirlər vardı, 300 manat sərməklə buraxdılar. Bu, mən bilirəm ki, mənim bu lasını Qarabağ istədiyimizə görə, bu video müraciətlərimə görə o hərəkətə qədər saxlamışdılar. Amma heç çox onun üstünə gəlinmədi. Çünki elə sanki elə həqiqətən bir narkoman tutdular, narkoman özləri də deyirdi bizi. Amma bir şey vardı ki, hər biri balacadan tutmuş böyüyə söhbət edirdi. Sonra deyirdi ki, valla bilirsən ki, biz dikəli öldürlər. Azərbaycan reallığıdır. Bu qədər. Eləyəsi görürüm, sadəcə vəziyyət çək. Niyə çək? Kibar görsünlər. Zərəkli qələmətləri qeydə olunmuşdur. O qol əki tərəfə fıran. Mən bunun soft belə şeyin tərəfləri görürüm onu. Baş prokurorluq tanınmış hüquqşünas İntiqam Əliyevin rəhbərlik etdiyi Hüquq Maarifçiliyi Cəmiyyətinin ofisini özünə qaytarıb. Ofis 5 il öncə İntiqam Əliyev həbs edilərkən möhürlənmişdi. İntiqam bəy həbsdə olduğu müddətdə ofisin mülkiyyətçisi və təşkilat özü prokurorluqdan ofisin qaytarılmasını tələb edib, amma nəticəsi olmayıb. Lakin sentyabrın 12-sində prokurorluqdan İntiqam Əliyevə telefon edərək təcili ofisə gəlməsini xahiş ediblər. Ertəsi gün ofis və 2014-cü ilin avqustunda qanunsuz götürülmüş bütün sənədlər İntiqam Əliyevə qaytarılıb. Yerli məhkəmələrdə həmçinin Avropa İnsan Hüquqları Məhkəməsində apardığımız işlərə dair materialları geri qaytardılar. Yeri gəlmişkən, həmin işlər üzrə kommunikasiya zamanı hökumət daim bildirir ki, güya bütün sənədləri 2015-ci ilin oktyabrında mənim vəkilimə veriblər. Dünən 150-dən çox işi mənə qaytardılar, deyə İntiqam Əliyev Turan agentliyinə bildirib. Həmçinin 2015-ci ildə aparılmış axtarış zamanı qanunsuz müsadirə edilmiş maliyyə sənədləri də qaytarılıb. O, belə dönüşün dəqiq səbəblərini açıqlamağı çətinlik çəkib, lakin ola bilsin ki, bu, AŞPA prezidentinin bu yaxınlarda Bakıya səfəri ilə əlaqədardır. Daxili İşlər Nazirliyi dünən Tovuz rayon məhkəməsinin keçmiş sədri Firudin Ələkbərlinin güllələnərək qətlə yetirilməsi hadisəsi ilə bağlı məlumat yayıb. Məlumatda deyilir, sentyabrın 13-də saat 9 radələrində Tovuz şəhəri ərazisində Qədirli kənd sakini əvvəllər məhkum olunmuş Firudin Ələkbərlinin işlədiyi ofisə gələn yanıqlı kənd sakini
Əli Şəmiyev münaqişə zəminində odlu silahdan açdığı atəşlə ona xəsarət yetirib. Əli Şəmiyev könüllü olaraq Tovuz rayon polis şöbəsinə gələrək istintaqa təslim olub. Cinayəti törədərkən istifadə etdiyi Makarov markalı tapançanı və 16 ədəd patronu təhvil verib. Xəstəxanaya yerləşdirilən Firudin Ələkbərli orada ölüb. Faktla əlaqədar rayon prokurorluğunda cinayət məcəlləsinin 120-ci və 228-ci maddələri ilə cinayət işi başlanıb. Zəruri istintaq əməliyyat tədbirləri həyata keçirilir. Sentyabrın 16-sında Bakıda Azərbaycan Respublikası ilə Türkiyə Respublikası arasında İqtisadi Əməkdaşlıq üzrə Birgə Hökumətləri Arası Komissiyanın 8-ci iclası keçiriləcək. Nazirlər Kabinetinin mətbuat xidmətindən verilən məlumata görə iclası Azərbaycan Respublikasının baş naziri, Azərbaycan tərəfindən Komissiyanın həmsədri Novruz Məmmədov və Türkiyə tərəfindən Komissiyanın həmsədri Türkiyə Respublikasının vitse-prezidenti Fuad Oktay rəhbərlik edəcək. İclasda hər iki tərəfdən komissiya üzvləri olan nazirlik, qurum və digər təşkilatların nümayəndələri iştirak edəcəklər. Görüşdə hər iki ölkənin iqtisadi-ticari əlaqələrinin mövcud vəziyyəti, genişləndirilməsi və iqtisadi münasibətlərin davamlılığının təmin olunması ilə bağlı məsələlərin müzakirə olunması nəzərdə tutulub. Hazırda hökumətlərarası birgə komissiyasının gündəliyində dayanan məsələləri razılaşdırmaq üçün Türkiyənin müvafiq dövlət qurumlarının nümayəndələri Azərbaycandakı tərəfdaşları ilə hazırlıq işləri aparırlar.